Qoç bürcü 11 iyun 2025-ci il biri ilə danışmaq lazımdır. Müzakirə tələb edən ciddi bir məsələ, bunu təxirə salmayın. Çünki səhər ünsiyyət üçün xüsusilə əlverişli olacaq. Eyni zamanda paxıllıq edən peşəkar perspektivlər açıla bilər. Karyera nərdivanını dırmaşmamaq üçün fürsət axtaran qoçlar bunu etmək şansı əldə edəcəklər. Günün ikinci yarısı xoşa gəlmə sürprizlər gətirə bilər. Ətrafınızdakı insanlar sizin onları kiçik qiymətləndirməyinizə və ya heç nəzərə almamağınıza qərar verə bilər. Gözlənilməz iddialar və şikayətlər mümkündür. Hər şeyi aydınlaşdırmaq və hər şeydə razılaşmaq şansınız olacaq. Yeganə sual kifayət qədər səbrinizin olub-olmamasıdır. Buğa bürcü 11 iyun 2025-ci il. Səhəri gərgin vəziyyətlərdən, xoşa gəlmə söhbətlərdən qaçaraq sakit keçirməyə çalışın. Bu zaman xüsusilə təsir edici olacaqsınız. Hətta kiçik bir şey belə uzun müddət əhvalınızı poza bilər. Yaxşısı budur ki, nəyi bacarırsan, elə edəsən ki, heç kim sənə mane olmasın. Günün ikinci yarısı isə əksinə buğa bürclərini sevindirməyi vəd edir. Təbii əzmkarlıqlarını nümayiş etdirərək bu bürcün nümayəndələri başqalarının uğursuz olduğu yerdə uğur qazanacaq və başqalarının hörmətini qazanacaqlar. Son rəqiblər qaliblərin yolunu tərk etməyə tələsəcəklər, lakin müttəfiqlər sevincinizi bölüşmək üçün orada olacaqlar. Əkizlər bürcü 11 iyun 2025-ci il. Səhər anlaşılmazlıqların əhvalınızı pozmasına imkan verməyin. Bəzi bədbəxt hadisələr və kiçik itkilər ola bilər, lakin onların planlarınıza təsir göstərməsi və uzun müddətli nəticələrin olması ehtimalı azdır. Maliyyə məsələlərini həll etməyə tələsməmək daha yaxşıdır və əlbəttə ki, planlaşdırılmamış satın almalarla özünüzü sevindirməyə çalışmamalısınız. Pul israf etmək riskiniz yüksəkdir. Günün ikinci yarısında əkizlər hər hansı bir məsələyə yaradıcı yanaşmaq qabiliyyətindən faydalanacaqlar. Bu işarənin nümayəndələrinin fikirləri başqaları tərəfindən dərhal bəyənilməyəcək, lakin son dərəcə uğurlu olacaq. Xərçəng bürcü 11 iyun 2025-ci il. Yeni tanışlıqlar etmək, fikir mübadiləsi aparmaq və istedadlarınızı nümayiş etdirmək vaxtıdır. Bugün nə qədər çox insan sizi diqqətlə dinləsə və sizə heyranlıqla baxsa, həyatınızın bütün sahələrində yaxşılığa doğru dəyişiklikləri bir o qədər hiss edəcəksiniz. Ancaq hər şey plana uyğun getməyəcək. İmprovizasiya etməyə, tez qərarlar verməyə və hər şeyin bu şəkildə planlaşdırıldığı kimi davranmağa hazır olun. Şəxsi münasibətlər baxımından əla gündür. Bəzi xərçəngləri çox xoş tanışlıqlar, digərlərini isə uzun müddət xatırlayacaq romantik sürprizlər gözləyir. Cazibədarlıq, bu da bürcün nümayəndələrinə işdən tutmuş, gündəlik həyata qədər hər hansı bir problemin həllində kömək edə bilər. Şir bürcü 11 iyun 2025-ci il. Günün əvvəlindən həzz ala bilməyəcəksiniz. Bu zaman birdən-birə heç bir problemi həll etməli olacaqsınız. Çətin ki, kimsə bu işdə sizə kömək edə bilsin. Günün əvvəlindən həzz ala bilməyəcəksiniz. Bu zaman birdən bir neçə problemi həll etməli olacaqsınız və çətin ki, kimsə bu işdə sizə kömək edə bilsin. Ancaq neqativ emosiyalara təslim olmasanız, ardıcıl və ağıllı hərəkət etməyə çalışsanız, hər şey o qədər də pis alınmayacaq. Ünsiyyətinizdə daha seçici olmağa, yaxşı tanımadığınız insanlarla səmimi olmamağa çalışın. Bu sizə problemlərdən qaçmağa kömək edəcək. Müsbət tendensiyaların təsiri zaman keçdikcə artacaq və günün ikinci yarısı əlbəttə ki, sevindirəcək. Xüsusilə romantik görüşlərə gedəcək şirlər üçün xoş olacaq. Qız bürcü 11 iyun 2025-ci il. Səhər hər şeyin qaydasında olduğunu görəcəksiniz və bu həqiqətdən uzaq olmayacaq. Sizi bir çox şeylər üçün uyğun uğurlu gün gözləyir. İstisna maliyyə məsələləri olacaq. Onların həlli səy tələb edəcək. Bezdirici səhvlər və lazımsız xərclər istisna edilmir. Amma xüsusilə nahardan sonra böyük işlər görməyə şansınız olacaq. Günün ikinci yarısı ünsiyyət üçün əlverişli olacaq. Başqalarına yanaşma tapmaq və onları heyran etmək asan olacaq. Axşam həm mehriban görüş, həm də romantik görüş üçün münasibdir. Hər iki halda siz əla vaxt keçirəcəksiniz. Tərəzi bürcü 11 iyun 2025-ci il. Biri ilə mübahisə etmək istəyirsən, özünüzü bu həzdən məhrum etməyin. Bugün ən inadkar rəqibləri belə haqlı olduğunuza inandıra biləcəksiniz. Bundan əlavə heç kim sizdən inciməyəcək və kin saxlamayacaq. Çətin işgüzar danışıqlar konstruktiv şəkildə davam edəcək. Bəzi tərəzilər yeni iş və ya uzun müddətli əməkdaşlıqla bağlı təkliflər alacaqlar. Gün iş, eləcə də ev işləri üçün əlverişlidir. Ancaq pulla diqqətli olmalısınız. Çünki israfçılığa və qeyri-ciddiliyə meyillisiniz. Əvvəllər bunu planlaşdırmamısınızsa, alış-verişə tələsməyin.
Əqrəb bürcü 11 iyun 2025-ci il möhtəşəmliyinizdən başqalarının gözünü qamaşdırmaq və hər fürsətdə öz üstünlüyünü nümayiş etdirmək istəyinə qarşı durmaq çətin olacaq. Ancaq bu barədə çox qeyrətli olmamaq da daha yaxşıdır. Əks halda ən əsas olanlar sizdən ciddi şəkildə incəyə bilər. Başqalarına qarşı biraz diqqət və laqeydlik göstərməklə bir çox problemlərdən qaçacaqsınız. Bundan əlavə bugün bir çox əqrəblər güclü tərəflərini həddən artıq qiymətləndirməyə meyil olacaqlar və bu biznesə ən yaxşı təsir göstərməyə bilər. Ancaq sağlam düşüncə, biraz sağlam özünü tənqid, düzgün qərarlar verməyə, əvvəllər görmədiyiniz fürsətləri görməyə kömək edəcək. Ox atan bürcü 11 iyun 2025-ci il günün ilk yarısında böyük uğur əldə edə bilməyəcəksiniz. Lakin bu vaxt əvvəllər başlamış işləri tamamlamaq və ya cari kiçik problemləri həll etmək üçün mükəmməldir. Ətrafınızdakı insanlar həmişəkindən daha tez-tez və ən uyğun olmayan məqamlarda sizə kömək üçün müraciət edə və ya məsləhət verə bilərlər. Qıcıqlanmaya, təslim olmamağa çalışın. Əks halda kiçik münaqişələrin qarşısını almaq çətin olacaq. Günün ikinci yarısı xüsusilə görüşlərə gedəcək və ya bəzi mədəni ya da ictimai tədbirlərə qatılacaq, ox atan bürcü üçün daha uğurlu olacaq. Yaradıcı peşələrin nümayəndələri üçün də bu dövr çox əlverişli olacaq. Oğlaq bürcü 11 iyun 2025-ci il istənilən kiçik şey günün əvvəlində böyük problem kimi görünə bilər. Bəzi oğlaqlar sadəcə hər şeyi tutqun işıqda görəcək. Digərləri isə öz güclü tərəflərinə əvvəllər qəbul edilmiş qərarların düzgünlüyünə şübhə etməyə başlayacaqlar. Başqalarının dəstəyi xüsusilə vacib olacaq. Məhz onların anlayışı, məsləhəti və köməyi sayəsində siz tez bir zamanda öz rahatlığınızı bərpa edəcəksiniz. Xoşbəxt təsadüflər, xoş xəbərlər günün ikinci yarısını işıqlandıracaq. Bu vaxt istənilən vacib görüşlər üçün uyğundur. İş, ailə və romantika. Çətin məsələlərin müzakirəsi fikir ayrılığı olmadan aparılacaq. Dolça bürcü 11 iyun 2025-ci il əhəmiyyətli və çətin bir şey götürün. Gün çox uğurlu keçəcək. Bir çox məsələlərdə uğur qazana biləcəksiniz. Bəzi dolçalar bunun üçün heç nəyin köməyinə ehtiyac duymayacaqlar. Bəziləri isə asanlıqla etibarlı müttəfiqlər tapacaqlar. Səhər saatlarında gərgin anlar istisna edilmir və onlar bəzən düzgünlüyünüz və kobud kənarları hamarlamaq istəmədiyiniz üçün yaranacaq. Ancaq davranışınız ətrafınızdakilərdən hörmət tələb edəcək. Yeni dostlar qazanmağınız mümkündür. Səfərlər yaxşı keçəcək. İşlə bağlı harasa gedən dolçalar faydalı tanışlarla qarşılaşacaqlar. Balıqlar bürcü 11 iyun 2025-ci il İşə və ya digər faydalı şeylərə diqqət etməyin vaxtı gəldi. Gün onlar üçün sadəcə mükəmməldir. Yeni ideyalar yaranarsa, uğur şansı yüksək olduğu üçün dərhal onları həyata keçirməyə başlamağa dəyər. Bugün sizə kömək təklif edən insanlara diqqətlə baxın. Çox güman ki, onlar təkcə müttəfiqləriniz deyil, həm də dostlarınız olacaq. Bugün xırda çətinliklər yarana bilər, lakin intuisiyanız dərhal sizə onlarla necə davranacağınızı söyləyəcək. Bu həm də uğurlu alışlar etməyə, lazımsız xərclərdən qaçmağa kömək edəcək.